Kitabxana 1985-ci ilin may ayından fəaliyyətə başlayıb. Kitabxana fəaliyyətə başladığı dövründən hal-hazırki dövrə qədər oxucuları kitabxanaya cəlb etmək məqsədi ilə müxtəlif məzmunlu tədbirlər həyata keçirdir. Bugün də rayonumuzun fəxri ziyalımız, yazıçı, publisist Əlövsət Poladın Ölümə Hazırlıq kitabının təqdimatı keçirilir. Əlövsət Poladın kitabxanada müxtəlif məzmunlu 5 cildlik dövrümüzün səlnaməsi, povesti, narahatlıq və başqa kitabları mövcuddur və bunlar oxucular tərəfindən sevilə-sevilə oxunur. Ümid edirəm ki, bu kitab da, Ölümə Hazırlıq kitabı da oxucular tərəfindən seviləcək. Əlövsət Polada uzun ömür, can sağlığı arzulayırıq Mərkəzi Kitabxananın adında və yeni kitablarını gözləyirik. Hörmətli tədbir iştirakçıları, dəyərli qonaqlar, xoş gördük yanınızı. Xarici yaddaşın nəsildən nəsilə ötürüldüyü, xalqımızın milli mənəvi xəzinəsinin bir parçası olan doğma kitabxanamızda bugün bir daha ziyalı nuru ilə işıqlanır. Rayonumuzun qələm sahibləri içərisində böyük hörmət göstərdiyimiz ziyalımız, yazıcı, publisist Əlövsət Polad bugün müəllif və oxucu görüşündə kitabxanamızın hörmətli qonağıdır. Bugün burada yazıçının yeni kitabı sizlərin timsalında ictimaiyyətə təqdim olunur. Gəlin ilk olaraq Azərbaycanımızın suverenliyi uğrunda canından keçmiş şəhid oğullarımızın xatirəsini bir dəqiqə sükuntla yad edək, dualarımızla uşaq məqamlarına rəhmət. Allah rəhmət etsin. Bugün burada Əlövsət Poladın 82 il arxada qoyduğu ömür sərmaməsinə bir də nəzər salacaq, həyatını həsr etdiyi yaradıcılığından narahat hiss və duyğularının əks olduğu illərini verdiyi bəhrəli fəaliyyətindən danışacaq. İnanır ki, ziyalılarımız və hörmətli qonaqlarımızın Əlövsət müəllim haqqında ürəkdən gələn çıxışları ilə tədbirimiz daha canlı və daha yadda qalan olacaqdır. Verilək ki, kitabın adı ilk baxışda bir qədər həyəcan verici olsa da, lakin bu kitabı vərəqləyərkən burada Əlövsət Poladın demək istədikləri, oxucuya çatdırmaq istədikləri daha aydın başa düşmək olar. Əlövsət Polad deyir, bəxtimdən, taleyimdən, Allahımdan razıyam ki, mənə ömür verdi. Torpaqlarımızın azad olunduğunu gözlərimlə gördüm. Bu qüruru, fərəhi yaşadım. Bu sevinci xalqımıza yaşadan, əlbəttə ki, qüdrətli sevgisini, qanı, canı ilə nümayiş etdirməyə bacaran vətən aşiqləri, torpaq, millət uğruna canından keçən şəhidlərimiz, qazi və ehramlarımızdır. Əlövsət Polad yaradıcılığında rayonumuzun belə qəhrəman oğullarına həsr olunmuş yazılarla tez-tez qarşılaşır, onların həyatı və döyüş yolu haqqında təfsirli məlumat ola bilirik. Kitabxanamızın direktoru Günları xanım regional idarəyə hesabat yığıncağına çağrılıb. Ona görə də bugün sizi salamlamaq missiyası mənim üzərimə düşüb. Hər kəsə bir daha xoş gəlmisiniz deyirəm. Bizim kitabxanamızda hər dəfə belə ziyalı, nurlu insanların toplanmağı bizi çox sevindirir. Kollektiv olaraq biz həmişə belə tədbirlərə hazırıq. Və Əlövsət müəllimin kitabının təqdimatı üçün məkan olaraq bizim kitabxanamızı seçdiyinə görə ona özlərin təşəkkürümüzü bildirirəm kollektiv adından. Təsəvvür eləyək ki, 73-cü ildən ta 82-ci illərə kimi Oktyabr bayrağı qəzetinin neçə də nüsxəsi varsa, o qədər səliqəli, gözəl arxivləşdirir, ciltləyir ki, özüm təəccüb qaldım. Sağ olsun Əlövsət müəllim, onları mənə verdi bir xeyli hissəsini və mən onlardan istifadə elədim. Həm keçənki kitabında da, həm bir indiki kitabda da Əlövsət müəllimə ona görə təşəkkür yazmışam. Yəni, emeğimə tarixini bildirmişəm ki, sağ olsun doğrudan. Mənim üçün qiymətli məlumatlar edir. Mən Əlövsət müəllimin bəzi kitabları ilə də tanışam, onun yaradıcılığı ilə də tanışam. Əlövsət müəllimə bütün fəaliyyətində, enləm beləcə fəaliyyətində uğurlar arzu edirəm.
uzun ömür, sağlam ömür arzu edirəm. Onun fəaliyyətindən biz həmişə hər vaxtı bəhrələnmişik və onun yaradıcılığı eyni zamanda bir növ örnəkdir. Bu kitab münasibəti ilə də onu təbrik edirəm. Yeni kitablarında Allah qoysa, Allah ömür versin, uğur versin ki, yazar bilsin. Ben çok seviyorum ki bu günleri Əlövsət müəllim öz adını burada keçin. Ona göre ki Əlövsət müəllim her şeye layıqdır, her yaxşısı da layıqdır. Hansı güzel söz lazımsa Əlövsət müəllime yaraşır. O dostluğunda çok sədaqətli insan. Eyni zamanda da dostluğun izlediler. Döşənməməsində bir nömrəli bir adam kimi döşənməməsində yaxşı köməklidir, yaxşı iştirak edir. O bir cürə kiçik nəşriyyata bənzəyir. Ben orada kimləri görürəm. Hansı Neftçarada, Səlyanda əlimdən tutan həmişə evine gelir oradan bəslər alır, yaxud da ki onun kitabına düzəliş verir. Ben de yazdığım kitabların ekseriyyətinə bu Əlövsət müəllimə düzəliş verir, köməklidir, çapılmasına. Uzun ömür, can sağlığı arzu edirəm, ailədə sizə həmişə belə ömrah olasan, dağ sayıları kimi həmişə coşasan. Onun içində bir dünya var. Ona mənim düşüncəmdə Əlövsət müəllim bu dünyasına Bizansdır. Nəsə, bir qədər onu yaxınlaşanda, bir qədər onun dünyasına daxil olanda görərdim ki, sirkəliyərdim, görərdim bunun içərisində Nəsimi Məşəd. Əlövsət müəllim bu yollarda bəlkə, bu yollarda nə nail olursa, öz yaxınlarına, doğmalarına, borcluq müəllimlərine borcluq. Mən isə öz adımdan, şəxsən öz adımdan, mənim ölməməyimə, biraz şok qalmağına səbəb elə Əlövsət müəllimlə tanışdım. Bu mən deyərdim ki, mən həyatımın, yaş həyatımın ikinci mərhələsidir. Əlövsət müəllim, sən uzun ömür, can sağlığı, sən bir dənə oğlu, bütün uşaqlar var, iki qız var, bir oğlu var, xüsusən də oğlu var, zəhmət üçün oğlar, dəri minnətlarımı bildirəm, oğul kimi sən özü də mən, veya dediyim gibi sən uzun ömür arzu edirəm. Məndən çox yaşasın. Müəllimin adı çəkiləndə, anında gözümüzün önündə, təsəvvürümüzdə elə dəftər, kağız, qələm canlanır. Və mən burada Ölmazlı kitabı ilə tanış oldum. Qısaca söz ardında bir məqama rastlaşdım. Gördüm, Əlövsət müəllim yazıb ki, mən yazıya o qədər vurğunam ki, mən bilsəm də ki, mənim kitablarım o qədər yayılmayacaq, məşhurlaşmayacaq, amma buna baxmayaraq elə yazıram və heç özüm də bilmirəm nə üçün yazıram, amma yazıram. Sözün düzü bir gün mən Əlövsət müəllim gildə qonaq olanda, təbii ki, yazıcı Ələkbər Zahidovun birlikdə yazdıqları 20-ci əsrin Qarabağnaməsi kitabının hazırlıq mərhələsində orada qonaq oldum və gördüm ki, rəflərdə Əlövsət müəllimin özünün yazdığı və cildlədiyi nə qədər cildlər var, kitablar var. Və mən onda sual verdim Əlövsət müəllimə. Əlövsət müəllim dedi ki, mən bunu çapa verməmişəm, amma bütün yazılarımı belə cildləmişəm. Və mən arzu edirəm ki, Əlövsət müəllim bir gün həmin o cildlər elə məşhurlaşsın, o qədər məşhurlaşsın ki, əl yazmalarımız da bütün Azərbaycan xalqına, bəlkə də yurdlarından belə, Azərbaycan yurdlarından belə məşhurlaşsın, tanınsın və ölümə hazırlaşmayın, xahiş edirəm. Mən bunu, mənə kitab satmaya deyirəm ki, Ələkbər müəllim, mən olsa ölümə hazırlaşmıram, mənə kitab satmasa da olar. Yəni hazırlaşmayın, hələ yazacağınız çox məqamlar var, toxunacağınız çox məqamlar var. Mən sizə uzun və sağlam ömür arzulayıram. Əlövsət müəllim yazıları əslində səllamı. Birinci, onun gördükləri səllamı. İkincisi, o gördüklərlə onun münasibətidir. Onlardan çıxartdığı nəticələr. Səllamədə hər şey olmalıdır, ağlı olmalıdır, bütün rəqlər orada olmalıdır. Yenə deyirəm, mən inanıram ki, bu günləri əgər Firdovsi müəllim ondan istifadə edirsə, 50 ildən, 100 ildən sonra nə qədər tarixçilər, nə qədər tarix kitab yazanlar Əlövsət müəllimin bu günləri narahatdır ki, mənim kitablarımı nə olacaq? Sənin kitabların vaxt olacaq, əldən ələ gedəcək. O insan ki, millətinə, xalqına, vətəninə hürmət edir, onun yazdıqları, ona da suncanmayacaq, haradasa bir şey çıxacaq. Əlövsət müəllim, sizin kitablarınız bitməyəcək. Sən nefçalarımızı, tanıdıqlarımızı səllaməsini yazmışsan. Allah sizə sana sağlığı versin, ölüm versin. Siz xeyirli adamsınız. Siz özünüz bir məktəbinizdə neçə yazıcı, şair,
üzvləri var. Tam da sizdən inan götürür, ümid götürür. Biz elə vaxtlar siz qəzetdə işləyəndə biz şeylərimizi də gətirirdik, hekayələr, məqalələrimiz sən hazırlayıb saxlayırsan. Var olasın. Mən bu kitabxananın deməli ilk direktorudur, 2 il təbliğ olmuşuq və burada ilk görüşü İmamverdi müəllimin görüşünü keçirmişik yuxarı zalda böyük həcmdə. Yəni 85-ci ildə may ayında və bu kitabxanada çoxlu görüşlər keçirilir. Mən mütəmadi izləyirəm və bu görüşdə təkcə məzmun yox, digər tərəflərdə daha şaxəli görüşlər keçirilir. Mən Əlövsət müəllimin burada oturanların adından çox sağ olun deyirəm sizə, kitabxanaçılar. Bu cümlə görüşlər davam etdikdə keçirirsiniz. Əlövsət müəllim, sizin görüşünüzün kitabxanada keçirilməyi çox gözəldir, çox yaraşıqlıdır, çox yapışılıdır. Və buradakılardan bir xahiş edirəm. Bu kitabxanaçılara ünvanına bir alqış verin. Buradan duranlar. Neçədə nə qədər adam kitab çapı deyir, yazı yazır, sonra müxtəlif deməli qəzet materiallar hazırlayıb, ailə kitabı yazanlar var, deyirlər, bunlar hamısı Əlövsət müəllimin qələmindən redaktor olub keçir. Yəni Əlövsət müəllim orada pay var. Buna görə Əlövsət müəllim böyüdürüm. Əlövsət müəllim çox, mən onun yaradıcılığı haqqında danışmıyorum, yazanlar burada otururlar. Yəni Əlövsət müəllimlə bircə işləmişəm. Və yol yoldaşım, onun yol yoldaşları çox maraqlıdır. İşdə də o həmişə haqqın, ədalətin tərəfində olubdur. Çox canı yanandır. Eşidə dost xəstələnib, yoldaş xəstələnib, ondan ötürü hər şey yaddan çıxarıb, qalır o adamın hanı. Əlövsət müəllim az bir anda ünsiyyət qurub, adamlara deməli yapışan adamdır. Orada bir dad var. Əlövsət müəllim, sən bu kitab münasibət təbrik edirəm. O ki, qaldı ölümə hazır, bu adı sən çox gözəl. Bundan sonra yaxınında biz fikirləşməyənlər də ölüm haqqında fikirləşsinlər. Ona hazır olmaq lazımdır. Sağ olun. İranda okudum, ölüme hazırlık. Hayal. Burada bu ne mənada fikirləşir, dini mənada fikirləşir, Allah'ın için değil, kitabın için değil, nedir? Ve elmi mənada fikirləşir ya, hayatı mənada, kitabı mübaraqlarında gördüm ki burada hem elmi var, hem hayatı var, hem vətənpərvərlik var. Qarabağ şəhidlər haqqında bir səhifələr var orada. Qürur mənbərimizdir. Əlövsət müəllim mən 1970-ci illərdən tanıyırdım. Onda qəzetə gəlib gedirdik. Amir Əsədov idi, Əlövsət müəllim. Bunlar bizə yazmağı öyrədirlər. Yazı yazmağı öyrədir. Əlövsət müəllim təbrik edirəm. Kitabın mübarəkdir. Can sağlığı arzulayıram. Uzun ömür arzulayıram. Qələmin möhkəm olsun. Daha yeni kitablar çap elətdirəcəm. Sağ olun. 77-ci ildə mən Əlövsət müəllimi tanıyıram, təsəvvür 50 ilə yaxındır. Hər gün küçədə gedəndə gəlmişəm. 3 kitabı ömür şərəflə yaşananda, müstəqillik yollarında 20-ci əsrin Qarabağ müharibəsi, axırıncısı bölgədə tanınan bir yerdə, Camal Əfsanəsi jurnalı işləmişim. Əlövsət müəllim, siz təsəvvür edirsiniz, müstəqillik yolları kitabı yazanda, Firdevsi müəllim bir tarixi sözü deyil. Deməli, Azərbaycan qəzetçi bizə lazımdır, Sabir Üstam xanımın Azərbaycan qəzetçisindən oradan götürməliyim ilk məqalələri. Sən gəliləm Fikrət İbrahimliyə, qəzetin o vaxtı rəssam olub. O da mənə Kərim Şərifovun şeyin verdi, qəzetin verdi, telefonun. Dedi, yoxdur. Sabir müəllimizdən gəlib, dedi, yoxdur. Əlövsət müəllimizdən ne giriniz olursan? Azərbaycan qəzetinin Firdevsi müəllim birinci nömrəsindən Sabir müəllim nazir olana qədər bu qəzet bundadır. Sabir müəllim mənə deyir ki, lazım olanda mən sizə deyim, deməli o qəzetdən mənə verir. Təsəvvürünüz bunun arxivi bu qədərdir. Əlövsət müəllim, Allah səhərdən müsaadəsini deyir, elə ki təklənir insan, dərdin şərəsindən yüklənir insan. 80-ə çatanda, 80 insan, 80-dən anı qoxusu yoxdur. Sağ olun. Vasif müəllim özü burada iştirak etmək istəyirdi. Çünki Vasif müəllimin atası rəhmətli Vaqif müəllimlə birlikdə işləyib Əlövsət müəllim. Hələ bu işıqla yığışdığımız Ölümə Hazırlıq kitabında da burada Vaqif müəllim barədə bəhs edir. Mən də təbii ki, böyük məmnuniyyətlə bunu Vasif müəllimə çatdıracağım. Böyük məmnuniyyətlə Neftçala rayon İcra Hakimiyyəti
başçısı Cənab Rəsəm Seyidovun təbriklərini çatdırmaq üçün buradayam. Mən Əlövsət müəllim haqqında sadəcə öz təəssüratlarımla onu paylaşa bilərəm ki, hər zaman Gündoğar qəzetində, biz əvvəl Oktyabr Bayrağı qəzetində onun fəaliyyəti haqqında mən eşitmişəm. Sonralar Gündoğar qəzeti bugün burada Bədirə xanım yoxdur. Düşünürəm ki, Bədirə xanım olsaydı, o da öz fikirlərini Əlövsət müəllim haqqında bildirərdi. Və onun insani tərəfləri mənim həmişə diqqətimi çəkir, sadəliyi, səmimiliyi və sözə bu qədər bağlı olmağı və 82 il ömür sürməyi. Bu ömür həqiqətən də bizə elə gəlir ki, biz böyük bir görsənir bizə, amma insan yaşamağa, yaratmağa meyilli olanda o ömrü gözünə görsənmir. Və mən düşünürəm ki, sizin hələ də yaradacağınız, yaşadacağınız çox məqamlar var və ölümə hazırlaşmaq hələ tezdir, amma burada bizim böyüklərimiz də dedilər ki, biz hər an elə yaşamalıyıq ki, ölümümüzü yadımızdan çıxartmadan, çünki onda əsl, yəni insani, nümunəvi bir insan kimi cəmiyyətdə mövqe nümayiş etdirə bilərik. Mən bugünkü poeziya mühitinə özümün kiçik bir poetik toxunuşumu etmək istəyirəm. Öz yaradıcılığımdan bir şeirlə sizə yaşamaq, yəni yaşamağın gözəlliyinə, yəni sizi daşımaq istəyirəm, belə deyim. Yaşamaq istəyirəm, yaşlanmaq yox. Baxmaq istəyirəm qaranlıqları boğan işıqlı sabahlara. Baxmaq istəyirəm gözəl təbiətə, insan əli dəyməyən əsərlərə. Bağlanmaq istəmirəm əvvəli ani, sonu fani, yaxşılara cənnət ümidi vəd edən dünyaya. Açmaq istəyirəm qollarımı, güc almaq istəyirəm sonsuz təbiətdən. İçimdəki dünyanın qəribəliyinə heyran, cölümdəki dünyanın gözəlliyindən zövq alaraq. Yaşlanmaq yox, yaşamaq istəyirəm, yaşamaq istəyirəm. Və mən hər birinizə, başda Əlövsət müəllim olmaq şərti ilə yaşlanmağı yox, yəni o illər sadəcə rəqəmlərdir, hər birinizə gözəl ömürlə yaşamağı arzulayıram. Gözəl xatirələrlə, xoş hisslərlə yaşamağı arzulayıram. Sağ olun. Onun adı ölümə doğru, ölümə hazırlığı olsa da, burada ölüm haqda, ölümdən çox həyat var, fəaliyyətdən danışır. Düzdür, iki dənə burada ehtiyat var, bir yarım səhifəlik. Ölümlə bağlı onlarda danışılır. Arxaynovun ölümlə bağlı heç bir sağlı-salamatlıdır və insanlar da yaşırlar. Kitabda Əlövsət müəllim hər şeyi yazılır. Əlövsət müəllimin bir sıra rəvnumuzun və rəvnumuzdan kənar insanlar haqda, işıqlı insanlar haqda fikirləridir, məqalələridir kitabın içində. Kitab əslində çox dəyərli məlumatlarla zəngindir. Sən bu insanlara lazımsan, sən bu insanları, bu gün yığılırsan, burada bir yaşadıq, bir fikirləşdik. Sən hamıya kömürləmsən, o cümlədən mənə də. Kitabın qiymətli kitabıdır, çox bir sıra insanlar haqqında qiymətli fikirlər var. Bu münasibətlə səni təbrik edirəm. Səndən yeni kitablar gözləyir, onlar gözləyir. Göz görün. Göz görün. Əlövsət müəllim birinci dəfəli ki, mən efsələrim. Mən çox böyük ustad xanımda Hacıbaba Hüseynovla dərs almışam. Amma ilk dəfəli ki, mən bu efsələrdən söz deyirəm və çox böyük hörmətlə gəlmişəm. Deməkdə məqsədim budur ki, onun da böyüklüyü, bu kişinin böyüklüyü odur ki, məni buna dəvət edin bir xanəndə kimi. Amma bundan sonra yenə deyirəm, nə Hüseynov olacaq, nə də onun tələbəsi olacaq. Mən yeganə insanım, gəlmişəm, mən sizi hamısı salamlayıram və arzu edirəm ki, burada konsertlər keçirilir, tədbirlər keçirilir. Əlövsət müəllim kimi, dediyi kimi, tarkamansa gəlsin bizim insanımıza. Əlövsət müəllim, mən sizə təşəkkür edirəm. Çox sağ olun. Böyük məmnuniyyətlə mən buraya gəlmişəm. Allah sizə can sağlığı versin. Əli-Havai Füzuliyə yazıb ki, diyar-ı eşqə sultanım, bəlalər çox çəkib başım. Cəlal-ı şöfqətim qəmdir, hücum müqdərdir fərdaşım. Ömürlərdir axan kuyində yarım qanlı göz yaşım. Deyilsən çoxdan, ey yardım, cahan şehrində yoldaşım. Nola xəm ola qəddim, səndən artıqdır mənim yaşım. Xəyal eylər görən bir bülbüləm gülzar-ı eşq isrə, Yəxar gülzarın aləm, ah, atəşgah eşq isrə,
məni sevdayı həsrətdir yıxan bu azad eşqiclə, tərazuyi əyal-i mühnətən bazad eşqiclə, gözüm hər dəm dolu min daş səhər, salih dəyər başı. Həyatı aşiqin eşq olmasa, əfsanədir rüya, məhəbbətdir təqər pəşmürdələr dərdin edər əhya. Məni aşiq doğub, yalnız qoynunda bəsləmiş dünya. Mənə manən, divanə surət bağlamaz güya. Qələm sındırdı təsvirini çəkəndən sonra nəqqaşım. Bir daha sizə can sağlığı arz edirəm. Allah sizə ömür versin inşallah. Çox sağ olun. Böyük zaminin bir sözü var idi ki, Tanrı yaradandan dünyada ancaq esnə qalmasa da tək söz qalacaq. Siz söz adamısınız. Həqiqətən söz adamı olmaq bəlkə də ən çətin peşə sahibi olmaq. Mən keçən dəfə bizim bir qonağımız gəlmişdi. Kitaba meyilli adam idi. Kitabxanamıza baxdı. Əlifət müəllim kitabını götürdü. Bir də ki, Allah rəhmət eləsin, İbrahim müəllim, İbrahim Nurlu kitabını götürdü. Dedim, neftalalıq da, bravo da, dedi, bunlar hesab elə ki, mənim orada, şəhərdə qəribçiliyimi aradan qaldıracaq. Mən özümdən asılı olmayaraq Bakıda darıxıram. Amma kitabları aparıram ki, özümlə hesab elə ki, neftalanın hesab elə ki, düşüncələrini aparıram ki, mənə dar məqamında kömək eləsin. Adətən qeybət sözü var ya, indi anlar, bilirlər. Bəlkə də eşitdiyim yeganə insanlardandır ki, onun haqqında arxada heç vaxt mənfi söz eşitməmişdir. Heç vaxt mənfi söz eşitməmişdir. Və insan belə xoşbəxt olur deyil, insan belə insanlara xoşbəxt deyilməlidir. Təbrik eləməli, həm kitablarda görə. Şəxsən mən həyatda Başkanlığın dünya görüşünü hər təbii içməyində müstəsna xidmət. Yəni, hər bir üçün nümunə olur. Ümumiyyətlə, mən 5-4 əlim olduda olan kiçiyi Əlövsət vardı. Olan hər biri mənim həyatımda müstəsna olur. Olan hər biri ayrı-ayrıqda alim idi. Çalışmışam ki, mən də o səviyyə gəlsəm, yəni hər sahəni yaxşı bilir. Bu günləri mən bu səviyyə gəlsəm, onda əməlsə minnətlər bilirəm, kitab münasibətlərdən təbrik edirlər. Sənə adı can sağlığı. Bundan sonra can sağlığı və məqamı hesab edirlər. Hər birimizi bəyəsin, hər kəsi salamlayıram. Biz gözümüzü açandan, uşaqlığımızdan atamın həmişə yazan, yaradan görmüşüm. Mən gəlib gördüm ki, atam bu kitabı yazmaq istəyir, çox sevindim. Heç vaxt da əziyyət çəkib. Sevindim, yaxşı ki başladım. Çünki bu kitabda rayonumuzun tanınmış insanlar haqqında, Azərbaycan torpağının işğal altında olan torpaqları uğrunda, döyüşlərdə igid oğullarımızın qəhrəmancasına vuruşduğu qazilərimiz haqqında, igidlərimiz haqqında, bəziləri haqqında yazılar dərc olunub. Bu kitabın tamamlanmağı çox sevindirici oldu. Bu kitabın təqdimatında əziyyət çəkən hər bir kəsə minnətdarlığımı bildirirəm. Nəzakət xanımı sizə, Gülnarə xanıma, Gülxanım xanıma, burada əyləşən hər bir kəsə öz təşəkkürümü bildirirəm. Atama can sağlığı arzulayıram. Həmişə yazsın. Cangil Tamam, can sağlığı. Ev kasar gelir öz başına, yettin yer yaşına. Saçıram mənzil başına, karşıda sonunda dönecek. Ümumiyyətlə Bəxtiyar şairdə hamı bilir. Sizin hamınıza təşəkkür edirəm. Biz çox vaxt bir-birimizin dəyərin kifayət qədər bilmirik. Ta qədim dövrlər, daş dövründən belə bütün yaradıcılığın qayəsi, əsas məqsədi qayəsi rəsmlərin də, nağılların da, dastanların da əsas qayəsi hansısa mesajları gələcək nəsillərə ötürmək, başqalarına çatdırmaq.
O cümlədən mənim də bütün kitablarım, qəlbimdəki o narahat hissləri insanlara çatdırmaq. İlk növbədə sizlərə, yaxın ətrafıma çatdırmaqdır. Və bu axırıncı kitabım da məni gecələr yatmağa qoymayıb, narahat edib. Sizin kitabxana sistemini, bura gələnlərin hamısına son dərəcə təşəkkürümü bildirirəm. Çox sağ olun, var olun. Kitabxana ümumlərimizin dediyi kimi elm mədəniyyət məbədidir. Hər kəsi kitabxanaya dəvət edirik. Kitabxana, sizin kimi ziyalılar bizim kitabxanamıza gəldikcə bu görüşlər baş tutduqca kitabxanamız işıqlanır, nurlanır. Bizim də ürəyimiz böyüyür. Hər dəfə sizi burada qarşılamağa, yola salmağa hazırlığa ötəklərimiz. Siz bizim kitabxanamızın çox böyük hərflərlə dostusuz. Bunu çox böyük məsuliyyətlə deyirəm. Hər zaman bizdən qayğınızı, diqqətinizi əsirgəmirsiniz. Bir dəfə sizi kitabınızın, yeni kitabınızın nəşri münasibətilə təbrik edirik. Uğurlarınız davamlı olsun, qələminiz iti olsun. Yazın, yaradın. Şəfqətinizi, sevginizi, nəsiyyətlərinizi bizdən əskik etməyin. Çox sağ olun. Sağ olun. Hər kəsə də sağ olun. Yox, tələsməyin, xahiş edirəm. Tələsməyin. Çox sağ olun. Çox sağ olun. Kitabını aldım dostum. Məzmunundan məmnun oldum. Dönə-dönə çox oxudum. Sevincindən coşdum, doldum. Sanki bir dağ şəlaləsi. Axır gəlir haqqın səsi. Bizə verir həyat dərsi. Dövrümüzün sərmanəsi. Göy gürləyir, şimşək çaxar, bulud ötər, günəş yaxar, çay mənbədən alar axar, belə əsər səndən çıxar. Bu əsərin yadigardır, yazdıqların qalacaqdır, haqq öz yerini tapacaqdır, nahaq kökdən qopacaqdır. Keşməkeşli həyat yolu, yaşamısan dolu-dolu, çox görmüsən yoxu, bolu, çaşmamısan heç vaxt yolu. Meyarımdır düzlük, haqq söz, səndən dərsdir bizə haqq söz. Zəmanəyə gəl qoyma göz, narahatlıq varsa da döz. Doğulmusan uşaq kimi, çağlamısan bulaq kimi, kök atmışsan qolaq kimi, əlifsətsən polad kimi. Bugün gözəl bir tarixi gündə bizim üçün çox dəyərli, əziz insan, gözəl yazar, 60 ildən artıq jurnalistika peşəsində xidmət edən və peşəkar jurnalist, yaxşı mənada belə bir simvolik desək, sözün arxivi, söz sənətinin arxivi, çox dəyərli Əlövsət müəllim Əliyevin, Əlövsət Poladın ocağındayıq və bugün, məhz bu gündə bir neçə saat bundan öncə Neftçilər rayon mərkəzi kitabxanasında dəyərli yazarımızın bu yaxınlarda yekunlaşdırdığı Ölümə Hazırlıq kitabının təqdimatını keçirdik və çox dəyərli ziyalılar, şairlər, publisistika ilə məşğul olan rayonumuzun bir qrup ziyalıları həmən tədbirdə iştirak elədilər. Çox gözəl bir tədbir keçirildi. Tədbirə yığılanlar kitab haqqında öz təəssüratlarını bildirdilər. Ora gələn insanlar Əlövsət müəllimin keçdiyi yola bir nəzəri baxış, onun haqqında xoş arzu və duyğularını bildirdilər. Və bu tədbiri bir neçə saat bundan öncə necə ki gözəl yekunlaşdırmışdıq, oradan da hazırda Əlövsət müəllimin öz ocağına gəlmişik, həyətindəyik, gözəl bir məclis qurulmuşdu. Bir növ əvvəlki məclisin rəsmi hissənin bir bədii hissəsini də burada yekunlaşdırırıq. Əlövsət müəllimlə mən 1981-ci, 82-ci illərdə bir təsadüfi, bir rəssam dostumla bir yerdə orada tanış oldum və hələ oradaca ilkin fikir mübadiləsində baxdım, gördüm ki, onun baxışları ilə mən ondan bir xeyli cavanam, amma mənim baxışlarımda üst-üstə düşən çox çalarlar var, çox istiqamətlər var. Bu əsas istiqamət də həqiqət yoludur. Ta uşaqlıqdan mənim içərimdə, ürəyimdə idealım
azadlıq duyğusu olub, həqiqətin yolunu getmək olub, dürüstlük olub və bu istiqamətdə də gördüm Əlövsət müəllimin ilk kəlmədən deyir ki, biz həqiqətin yolunu gedə bilmirik. Biz insan olaraq kamilləşəndə, millət olaraq kamilləşəndə, cəmiyyət olaraq kamilləşəndə öz ölkəmizə, yurdumuza bax, onda sahib çıxa biləcəyik. Onda bizim yolumuz dürüst olacaq və gənclərə, ətrafımızda gənclərə zaman gəldi, bu şəkildə sözü təlqin elədiyini gördüm. Əlövsət müəllim tək Neftçala deyil, bölgədə jurnalistika peşəsinin belə deyərdim ki, atasıdır. Ondan bütün ətrafında olanlar öyrənib, bütün ətrafında olanlar bəhrələnib. Əlövsət müəllim bütün bu fəaliyyət zənginliyinin içərisində insan olaraq, bir vətəndaş olaraq, bir fərd olaraq çox dəyərli insandır. Dediyimiz kimi dürüstlüyə, halallığa, həqiqətə çulğamış bütün həyatı onun bizim gözümüzün qabağında olub, saf, təmiz olub. Deyərlər, elə yaşa ki, belə bir müdrik kəlam var, elə yaşa, elə öl ki, öldüyün vaxtı sənin düşmənlərin belə kövrəlsin. Bax, belə bir dəyərli insandır ki, Allah ona uzun ömür versin. Bugün 82 ilin ömrün yaşayır və geridə nə bütün ömür var, halal ömürdür, dürüst ömürdür. Ailəsi də, ocağı da, övladları da, nəvələri də bu ruhda böyüyür. Bu böyük xoşbəxtlikdir. Mən bugün, bu əziz günündə Əlövsət müəllim bir şairin sözü ilə yekunlaşdırmaq istəyirəm. Azaflı Mikaildir bu. Bu gödək ömrüə arzular çata, olmaya zillətün nə yaxşı olar. Nə dilək eyləsən yetə yerinə, gülə məhəbbətin nə yaxşı olar. Bu dünya durduqca cavan olasan, həsrəti qəlbindən qovan olasan, elüyə, nəslüyə yanan olasan, dil gəzə hörmətin nə yaxşı olar. Azaflı, pükülən belim olmaya, pükülən bellərdə zülüm olmaya, nə ola ay Əlövsət müəllim, bu dünyada dərdqəm olmaya, xoş keçə həyatımız. Nə gözəl olar, nə gözəl olar. Sənə sağlam, gözəl, Allah sənin yazdığın bu kitabı sonuncu olmasın, neçə belə kitabların inşallah təqdimatını keçirək. Sağ ol, sağ ol Sərman bəy, sağ ol, sağ ol. Hüseyin Arif deyir ki, torpağın bulanmış min suyundan bir duru bulağı daha yaxşıdır. 100 söyüd gövdəsi xatırlayınca bir palıd budağı daha yaxşıdır. Uzaq ol meydanda, dil savaşından, oğrunca atılan cahil daşından, donuz kəlləsindən, dana başından ceyranın ayağı daha yaxşıdır. Namərd məclisində sözünü gözlə, dursan kül yanında gözünü gözlə. Türkü quyruğundan özünü gözlə. Qartalın, ceyranın ayağı daha yaxşıdır. Hüseyin, qəm çəkib kədərlənməsən, artıb çoxalsa da saçlarında dən. Çaqqalın kep çəkib gəncləşməsindən şirin qocalmağı daha yaxşıdır. Ona görə də sən bu qocalığı özünə dərd eləmə. Mən Fərmana həmişə deyirəm ki, Fərman, bu qocalıq söhbətini salla məclislərdən yığışdır, onu əvəz elə ocalıqla. Onu nə iləsə əvəz elə. Sən elə bir ömür yaşamısan ki, sən mən deməyə haqqın var. Çünki o ətrafa yığışanlar, o dəyərli insanlar, o sənin haqqında deyilən sözlər, söhbətlər, sən buna layiqsən. Özə burada heç bir saxtakarlıq yoxdur. Sən nəsənsə osan. Deyir, tünlüyə çevrilib şəhər tünlüyə, çıxmışam qoynundan bircə günlüyə. Dərmanlı tapılan xəstələr kimi tədəcə açılıb qanadım, qolum. Məni tələsdirməyin, dur gedək deyəm, məni tələsdirmə, qurbanın olum. Bir yandan bağlayan, bir yandan açan, zaman qovan olur, insanlar qaçan. Ay Cahangir, bilmirəm nə zaman, bilmirəm Hasan, bir də bu həyətə düşəcək yolum. Qoy dağlar qol atsın, dərələr qucaq, məni tələsdirmə, qurbanın olum. Gözəllik mülkündə taxt elə düşmür. Taxtı cilovlayan baxt elə düşmür, vaxtı cilovlayan baxt elə düşmür. Gözəllik ziyarət sağımdır, məhəbbət solum, məni tələsdirmə, qurbanın olum. Başa yağış kimi damır gün daha. Bizim dediyimizi demir gün daha. Üz-üzə dayanıb ölüm gün daha. Elə ki ruh qalır candan uzaqda. Söz ürəkdə donur, nəğmə dodaqda.
Allah götürərmi dar bir otaqda dipçək gülü kimi saralım solum. Bu axşam payıma məhəbbət düşür. Bu axşam payıma səhər kimi insanın ziyarəti düşüb, məni tələsdirmə, qurban olum. Əlövsət müəllim, sənə mən can sağlıq arzulayıram. Sənə çoxlu, gözəl ömür arzulayıram. İnsan ətrafı ilə də xoşbaxt olmalıdır. Sevginin gözü ilə baxsan dünyaya, ulduzu böyüdüb ay görəcəksən. Sevginin gözü ilə baxsan dünyaya, çeşməni böyüdüb ay görəcəksən. İnsanı qaldırıb ucalıqlara, bəndəni Allaha tay görəcəksən. Sevginin gözü ilə baxsan dünyaya, qəlbində bir zərrə kin olmayacaq. Tanrının işığı yanan ürəkdə şeytan olmayacaq. Cin olmayacaq. Bax, din deyirsən, din. Dinlərin içində səndən ötəri sevgidən müqəddəs din olmayacaq. Mən sənin o sevgidən müqəddəs, o sevgim, o din, bütün dinlərdən müqəddəs o sevgi dini ki qəlbində var. Allah onu səndən əsir eləməsin. Mən sənə yenə də deyirəm, can sağlığı arzulayıram, sənə xoşbaxtlıq arzulayıram, sənə saadət. Sən mənlə çox böyük insansan. Sən doğulduğun gündən bu günüyə qədər və sabahlığa qədər öz ömür yolunun sərbanı olan bir o sərban, ömür kərvanının sərbanı olan bir insansan. Və sən yaxşı ölmək üçün dünyaya, insanlara mesaj verirsən, sos verirsən ki, insanlar yaxşı ölmək üçün yaşamaq lazımdır. Və o kitab da o demək istəyir. Mən sənə bu yolda uğurlar arzulayıram. Arzu edirəm ki, bundan sonra sən dəfən-dəfən kitabların çap olunsun, uzun ömür yaşayasan və elə sən bu xalqa, bu millətə lazımsan. Çox sağ ol. Yaşadığa görə sağ ol, var olduğuna görə sağ ol. İndi Əlövsət Polad kimi tanıyırlar, mən əmi kimi, qardaşının oğlu kimi istər-istəməz ora onu yaşayıram da. Ancaq o deyim ki, yeni şeylər günlərimə təsir elədi. Hansı ki, onları mən o dərəcə dərk eləyə bilmirdim. Bu danışan, işitdiyim söhbətlər ki var, elə təbii məzmun gedir ki, o hamısı deyilənləri mən də tanıdığım qədər bu Əlövsət müəllimlə mən bir yerdə, necə deyim, ocaqda daim olduğuma görə o böyük qardaş kimi görmüşəm. Çox səmimi münasibətimiz olub, amma görürəm ki, bilmədiyim tərəfləri var imiş. Daha doğrusu eşitmədiyim. Mən vəziyyətin içində olmuşam. Elə bilirdim ki, onu çoxları bilmir, amma bilənlər var imiş. Məndən də biraz artıq. Sadəcə elə söhbətlər eşitdim ki, burada mən onu eşitmişdim, amma onun uzaq da olsalar, qan cəhətdən, ancaq onlar bir yerdə yaşayıblar. Həqiqətən qürur verdi mənə bu günləri. O, həmən bu təsir bizim hamımıza, istəyir əmim uşaqlarına, istəyir mənim bacı qardaşlıqlar bizim hamımıza, onun o cür görünməsi bizi müxtələşdirib, bizi formalaşdırıb. Şəxsən mən dünya görüşümün formalaşmasında, hətta nitqimin formalaşmasında mən ona boşlayam, öz də bilməyib, onu bizi oturdurub deməyib belə şey. Həqiqətən mən sənə can sağlığı arzulayıram, dualarımda həmişə varsan, yəni hamımızın, yaxınların duasında varsan. Əslində elə çıxır ki, mən sənə dua edirəm, ona görə çox dua edirəm ki, özümə edirəm o duanı ki, nə qədər mənə onun hal-hazırda da böyük dəstəyim var. Səbirlə dinləyən adamdır, mövzunu başqa yerə yönəltmir, söz kəsmir, ürək imkan verir ki, ürəyi boşalda biləsən, bütün mənalardan. O cəhətdən can sağlığı arzulayıram, çünki bir Arif demişkən, sən mənə lazımsa, Allah ailə və hamımızda səni çox görməsin. İnşallah yüzə doğru əmi. Allah can sağlığı versin. Onu mən jurnalist kimi qəbul eləsəm də, onun əhatə daha genişdir. Əlövsət müəllim həm riyaziyyatçıdır. Mən riyaziyyatdan dedi ki, jurnalist gərək riyaziyyatı bilsin. Mən də riyaziyyatda 2 kvadrat əlləyə çox söhbətimiz olub. Əlövsət müəllim danışıqlarında məntiq var. Bu məntiqi deməz ki, mən sən məntiq dərsi keçirəm. Əlövsət müəllim danışığında hikmət var. Hikmət də bizim fəlsəfədir. Əlövsət müəllimdə ruh vermə var. Süni ruh vermə yox. Əlövsət müəllim adama təbəssüm verər,
ciddi baxışı ilə. Mən bunu duyduqlarımı deyirəm, son 6 ildə onunla mütəmadi olaraq görüşmüşəm bu evdə. Əli Övsət müəllim mənim üçün, bizim rayon üçün, mənim öz fikrimi deyirəm. Yazılmamış, bəstələnməmiş, oxunmamış bir nəğmədir. O nəğmənin içində gələcəyə baxış var. O nəğmənin içində yaşamaq haqqını bizə verən var. O nəğmənin içində sabaha inan var. O nəğmənin içində kitaba qoydum ki, ölümə hazırlıq yox, ölümün axirət zirvəsi var. Eşq olsun, başa yığışan Əli Övsət müəllim, sənin yoldaşlar var. Hamısı ziyalılardır. Mən sənə uzun ömür can sağlığım. Çünki sən nə qədər yaşasın, mən də yaşayacağım elə. Bu gözəl çıxışlardan sonra mənim danışmağım mənim üçün çox çətindir. Amma elə bir gözəl tədbirdir ki, danışmamaq özü də günahdır. Mən yaşıma uyğun, işlədiyim işə uyğun çox böyük tədbirlərdə olmuşam, müxtəlif məclislərdə olmuşam. Açığın demək istəyirəm ki, Əli Övsət müəllimin bu kitab təqdim etmək kimi tədbirdə görməmişəm. Çox gözəl, hər tərəfli, zəngin insanlar çıxış edilər burada. Gözəl sözlər deyildi. Əli Övsət müəllim başdan ayağa necə lazım təqdim olundu. Əli Övsət müəllim, bu böyük məna daşıyan bu kitabla bağlı, kitabın çapı ilə bağlı sənə təbrik edirik. Sənə can sağlar arzulayırıq. Sən Neftçalada bizim böyük qardaşımızsan, böyük yazarımızsan, hamimizsən, ağsaqqalımızsan. Sənə uğur arzulayırıq, can sağlığı arzulayırıq. Və bundan sonra inanırıq ki, neçə belə kitablarımız çap olacaq. Çox sağ olun. Qiymətdə tayınız yoxdur mənim üçün. Köhnə tanışlarım, köhnə dostlarım. Yaman darıxmışam sizi görmək üçün. Köhnə tanışlarım, köhnə dostlarım. Biz sizlə sevinc də, qəm də görmüşük. Sevinci, kədəri tən də bölmüşük. İndi yaşlaşmışıq, babalaşmışıq. Fəqət dostluğumuzu cəmdə görmüşük. Köhnə tanışlarım, köhnə dostlarım. Ömür də tükənib bitən olacaq. Sayımız azalıb, itən olacaq. Ay Əli Övsət müəllim, bizdən bundan sonra çətin olacaq. Köhnə tanışlarım, köhnə dostlarım. Nə var o deyir, o köhnə kişilərdə, köhnə dostlardadır. Yağbal elə qalan da keyfiyyət də oradadır. Mən Əli Övsət babanı bu kitabı yaratdığına görə təbrik edirəm və babam haqqında da içərisində yazdığına görə təşəkkür edirəm. Və mən ona sağlam can arzu edirəm. Sağ olun. Əvvəla hamınız sağ olun. Neçə günlük narahatlıq nəhayət ki sona yetdi. Hər bir tədbir deyirəm, başlanğıcdan axıra qədər böyük hazırlıq və enerji tələb edir. Bugün çox şeydən danışıldı, çox söhbətlər oldu. Deməli, biz ailədə 5 qardaş, bir bacı olmuşuq. Mən son 5-lik olmuşam, özlə həyata gəlmişəm 1943-cü ildə. Gözümü açandan 1000 bəla görmüşəm, 1000 əziyyət görmüşəm. Mən uşaqlıqda güman eləmirdim, əməlli başlı qaçıb gəzə biləcəm. Müharibə gedir, 6 uşaq böyüdüb, mənim anam Allah rəhmət eləsin qəhrəman qadın olub. Qardaşlarımı tanıyanlarım hər bir deyirdi ki, onların timsalında Azərbaycan akademik içirib. Ağır müharibələri bir tikə vaxtından qardaşımın biri 14 yaşından, o biri 12 yaşından işləyib mədəndə. Allah mənə o qardaşlarımın hamısından çox ömür verdi. Allah mənə havaya təhsil verib, vəzifə verib, bu qədər uzun ömür verdi və bu qədər kitablarımı yaratdım. Mən həyata, tanıdığım insanlara qarşı günah eləməmişəm. Bəxtiyarın sözü var, tapanda itirdiklərimiz. İndi mən nələri itirmişəm, nələri tapmışam, Allah bilir, özüm bilirəm, bir də siz bilirsiniz. Bütün bunlara görə ailəmə də, evlatlarıma da və ətrafıma da, siz dost tanışlara da
bütün varlığımla minnətdarlığımı bildirirəm. Çox sağ olun.